Açılış və bağlanış mərasimi təşkil edib və yeri gəlmişkən mən tamaşaçılarımızı Heydər Əliyev adına İdman Konsert Kompleksinə dəvət edirəm. Bu açılış mərasimi özlüyündə doğrudan da böyük bir incəsənət toplusu olacaq. Yəni onu canlı şahidi olmaq mənasında çox şey qazanmaq mümkündür. Ona görə tamaşaçılarımızı, idman sevərləri saraya dəvət edirəm. Çıxışını izlədiyimiz gimnast isə Xorvatiyalı Roberta Nika Trevatinidir. Gimnastın texnikası bir o qədər yüksəkdə olmasa, amma sürətli işləyirdi alətlə. Bu arada Lidu, Delfin Lidunun nəticəsi məlumdur. Sizin də qeyd elədiyiniz kimi, çıxışını izlədiyimiz gimnastlar arasında hələ ki ən yüksək nəticəni o göstərdi. 23.750 bal ütlü hərəkətlərdə. Roberta Nika Trevatininin çıxışı ilə bağlı onu mən qeyd edə bilərəm ki, İki məqamda gimnaz aləti əlindən sanki qaçırmış kimi oldu və bir balaca da müvazinətini itirdi bu səbəbdən, amma bunu biruzə verməməyə çalışdı. Əlbəttə, tarazlıq elementlərində də müəyyən səhvlər oldu, büdrədə ayağı. 19 yaşı var gimnastın. Ümumiyyətlə, Xorvatiya komandası bu idmançıya daha çox ümid bəsləyir. Çünki digər elementlərdə də biz onu hələ xalça üzərində görəcəyik. Yəni buna qədər izlədiyimiz çıxışlarla müqayisə aparanda elə bir fərqli bir çıxış kompozisiya təqdim eləmədi. Xorvatiyalı gimnast